kardeşimizin evindeyim. Orucov Elvin. Yani başka eve köçüblər deyə şəkilləri azdır burada. Yani anası burada qalır deyə yani bura gəlmişik. Biz Ürəyə Qarabağına döyülənlər qrupundan gəlmişik. O orada iştirak edən qardaşlarım vasitəsilə yəni sizə ərzaq köməkli eləyib, yəni gətirmişəm. Allah sizə səbir versin. Çox sağ olun, Allah razı olsun. Nə niyyətlə, nə ürəklə gətirirsinizsə. Çox sağ olun. Sağ olun. Allah razı olsun ki, yaddan çıxartmışsınız. Allah sizi var eləsin. Sağ olun. Çox sağ olun.